Amerika Birleşmiş Ştatlarına məxsus F-35 qırıcıları Polşa üzərindən də kəşfiyyat apara bilər. Bu barədə Birleşmiş Ştatların Defense and Aviation İnformasiya Xidməti bildirib. Qeyd olunur ki, Ukrayna səmasında F-35 təyyarələri olmasa da, Rusiya ordusuna məxsus yer və hava hədəfləri müəyyən edilə bilər. Belə ki, adı çəkilən qırıcılarda Northrop Grumman Electronic Systems şirkətinə məxsus radarla 370, Barakuda Elint Elektron Kəşfiyyat Sistemi ilə isə 926 kilometrdən Ukrayna ərazisindəki hədəflər aşkarlana bilir. Xidmətin məlumatına görə, Rumuniya üzərindən uçan F-35 qırıcısı Kırım yarımadasındakı hədəfləri müəyyən edə bilir. Bundan başqa, Ukrayna ərazisində aktiv döyüş əməliyyatlarında iştirak edən Rusiyanın Su-35 qırıcılarının Zenit raket komplekslərinin də bu üsulla aşkarlandığı iddia olunur. Qeyd edək ki, daha öncə Singapurun müdafiə naziri Ngenken, F-35 təyyarələrinin Ukraynadakı müharibədə Birləşmiş Ştatlar tərəfindən tətbiq olunduğunu bildirmişdi.